44 günlük vətən müharibəsi dövründə ermənilər tərəfindən Azərbaycan ərazilərində terrorçu fəaliyyətin həyata keçirilməsi üçün 100 milyon dollardan artıq qanunsuz vəsait toplanıb. Bunu Baş Prokuror Kamran Əliyev BMT-nin korrupsiya ilə bağlı sessiyasında deyib. Kamran Əliyev qeyd edib ki, bununla bağlı Baş Prokurorluq tərəfindən araşdırmalar aparılaraq sübutlar əldə edilib. Azərbaycan Maliyyə Monitoringi Xidmətinin Departament Direktoru Fuad Əliyev də bildirib ki, vətən müharibəsi dövründə xaricdə fəaliyyət göstərən erməni diaspor təşkilatları tərəfindən humanitar fəaliyyət adı ilə erməni əsilli şəxslərdən toplanan böyük həcmdə vəsait, korrupsiya və digər cinayətkarlıq məqsədləri üçün sui-istifadə edilib. Qeyd edək ki, 92 dövlətin hökumət başçıları, dövlət rəsmiləri və 15 nüfuzlu beynəlxalq təşkilatın rəhbər şəxslərinin bir araya gəldiyi tədbirdə BMT-nin korrupsiya əleyhinə konvensiyasının üzv ölkələrdə icra vəziyyəti, korrupsiyaya qarşı mübarizə sahəsində həyata keçirilmiş tədbirlər və islahatlar, eləcə də problemlərin həlli yolları müzakirə edilib. Baş prokuror Kamran Əliyev korrupsiyaya qarşı aparılan preventiv və cəza tədbirləri haqqında məlumat verib. Bu istiqamətdə beynəlxalq və iki tərəfli əlaqələrin genişlənməsinin əhəmiyyətini vurğulayıb.